Daxili İşlər Nazirliyi Baş Mütəşəkkil Cinayətçiliklə Mübarizə İdarəsinin əməkdaşları tərəfindən Qida Təhlükəsizliyi Agentliyinin mütəxəssislərinin iştiraki ilə gizli səxrlərdə saxta spirtli içkilər hazırlayaraq satış şəbəkəsi quran daha bir mütəşəkkil cinayətkar dəstəyə qarşı əməliyyat tədbiri keçirilib. Əməliyyat nəticəsində məlum olub ki, Şəmkir rayon sakinləri Vaqif Əhmədov və oğlu Nizad Əhmədov, Gəncə şəhər sakini Orxan Quliyevdən aldıqları mənşəyi məlum olmayan spirt və qapaqlardan istifadə etməklə saxta içkilər hazırlayıblar. Daha sonra bu şəxslər həmin spirtli içkilərin Tərtər rayon sakini Bəxtiyar Əzimzadənin vasitəçiliyi ilə respublikanın rayonlarında fəaliyyət göstərən toptan satış mərkəzləri, marketlər, restoranlar və digər obyektlərdə satışını təşkil ediblər. Əməliyyat tədbirlərinin davamı olaraq Baş İdarənin əməkdaşları tərəfindən Gəncə və Şəmkir şəhərlərində adları sadalanan şəxslərə məxsus saxta spirtli içkilərin hazırlandığı sex və anbarların fəaliyyət göstərdiyi ünvanlarda da baxış keçirilib. Həmin obyektlərdən xeyli sayda müxtəlif əmtəə nişanları altında qablaşdırılmış saxta spirtli içkilər, çox saylı etiketlər, qapaqlar, boş şüşə qabları, keyfiyyətsiz, istifadəyə yararsız saxta spirt vəsail maddi sübutlar aşkar olunaraq götürülüb. Aşkar edilən saxta spirtli içkilərin ekspedisiyası zamanı müəyyən edilib ki, həmin məhsullar istifadəyə tam yararsız olmaqla bərabər insan sağlamlığı üçün də olduqca təhlükəli idi. Faktla bağlı baş idarədə Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanıb olub. Mütəşəkkil dəstənin üzvləri olan Vaqif Əhmədov, Orxan Quliyev və Bəxtiyar Əzimzadə balasında Nərmanov rayon məhkəməsinin qərarı ilə həbs qəti imkan tədbiri seçilib.